Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Həftə içi 5 gün kanalların lideri Lider TV-də Teleməkanın ən reytingli, ən səmimi, ən vətənpərvər bir verişi xoş ovqatla evlərinizin qonayıq. Artıq neçə gündür bizim verişimiz yayımlanır, bizim verişimizdə çox dəyərli qazilərimiz iştirak edir, müğənnilərimiz gəlib oxuyub gedirlər, amma istəyirik ki, istədik ki və davam elədirik ki, verişimizdə kəmişə ki, nə olsun, bizim çox hörmətli, çox dəyərli güclərimiz, müzəffər ordumuz, Azərbaycanın rəşadətli ordusunda iştirak etmiş dəyərli qazilərimiz əyləşsin. Allah sizləri qorusun, sizlərə mən can sağlığı arzu edirəm. Sizlərin sayəsində biz Azərbaycanımızın bütövlüyünü bərpa elədik. Təbii ki, cənab prezidentimiz, Ali Başkomandanımız İlham Əliyevin cənab prezidentimiz sayəsində, sizlərin sayəsində Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Onların ruhu qarşısında hər birimiz baş əyirik. Şəhid ataları, anaları Allah sizə dözüm versin. Allah sizə səbir versin. Sizin əllərinizdən öpürük. Allah sizlərə can sağlığı versin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Tanrı Azərbaycan xalqını qorusun. Biz birlikdə güclüyük. Hay ver mənə, cənab leytinat. Gözəl əskərlərimizin şərəfinə. Və burada bizim zabitimiz, komandirimiz də var. Kapitanımız. Eşq olsun sizlərə. Dinləyək gözəl ifanı. Buyur.
Cəfər oğlu. Azərbaycan xalqını salamlayıram. Qazilərimizə Allah kömək olsun, Allah şəfa versin, Allah ordumuzu yaşatsın, millətimizi, dövlətimizi qorusun, dövlət başçımızı qorusun və şəhidlərimizə Allah rəhmət eləsin. Allah sizlərdən razı olsun. Səni kimi xain hələ yox yer üzündə, naxaq kiçidmisən sən türkü gözündə. Axır ki türkün gözün gördün özündə, İt kimi qovduq səni, qəlbə bizimdir. Biz demişdik erməni, qəlbə bizimdir. Məhv elədik düşməni, qəlbə bizimdir. Biz demişdik erməni, qəlbə bizimdir. Məhv elədik düşməni, qəlbə bizimdir. Günümüzden yarandım yine, kanıttırdı milletim hain düşmene. Rahat yat mezarında şehidim sene, rahmet ola geni geni gelebe bizimdi. Biz demişti Ermeni gelebe bizimdi, mehveledi düşmeni gelebe bizimdi. Biz demişti Ermeni gelebe bizimdi, məhv elədik düşməni, qələbə bizimdir. Vətən torpaq həsrəti gör neçə vaxtdır, xalqımın ürəyini odlara yaxdı. Bu gün isə sevincimin hüdudu yoxdur, eşitsin aləm məni, qələbə bizimdir. Biz demişdik erməni, qələbə bizimdir. Məhv elədik düşməni, qələbə bizimdir. Biz demişdik erməni, qələbə bizimdir. Məhv elədik düşməni, qələbə bizimdir. Adına müsəlmanların ilahi gəlsin, haqla ədalət ilə dünya düzəlsin. Türkə düşmən olunmaz, qoy hamı bilsin, Türkün ölür düşməni, qələbə bizimdir. Biz demişdik erməni, qələbə bizimdir. Məhv elədik düşməni, qələbə bizimdir. Biz demişdik erməni, qələbə bizimdir. Məhv elədik düşməni, qələbə bizimdir. İşğal edilmiş torpaqlarda Azərbaycan bayrağı qaldırılır. Onların səngərlərində Azərbaycan əsgəri dayanır. Onların postları bizim əlimizdə. Onların tanklarını biz sürürük. Onların digər silahlı texnika bizim əlimizdə. Ayrı dövlətik.
gözlerin kanı ile. Kudreti var ordumuzun, etri gelir yurdumuzun. İlham ilhamla alan Karabağ Azerbaycan'ın. Kayıptı torpaklarımız, zirvede bayraklarımız. Ne baktı hesrette kalan Karabağ Azerbaycan'ın. Kayıptı torpaklarımız, zirvede bayraklarımız. Ne baktı hesrette kalan Karabağ Azerbaycan'ın. Hak yolundayız, biz galip geliriz, biz zafer çalırız ve biz öz topraklarımızı geri alacağız. Bir dostumuz da var, genç müğənnidir, Luna Aliyeva, gəlsin. Qazilərimizi də salamlayıram və biz də iki ailəmizdən iki şəhid vermişik. Və Allah bütün şəhidlərini. Şəhidlərin, anaların əllərindən öpürəm və onlara başsağlığı da verirəm buradan da. Və yaşasın Azərbaycan deyirəm, sağ olun. İstərdim ki, bir müğənnimiz də var, o da bir genç müğənnidir, ona da qürar arz edirəm. Gəlirəm axı, gəlirəm axı, ay ana, ay ana, günləri sana. Gəlirəm axı, gəlirəm axı. Dostlar, bizim yarışmamızın iştirakçıları var, olub yarışmamız bitib, amma yenə də biz o gənclərə dəstək oluruq, verişimiz də var. Tanınmış sənətçilərlə, gözəl müğənnilərlə və ən xüsus da dəyərli qazilərimizin qarşısında, Allah sizləri qorusun, o gənc istedadımızı da çağırmışıq, o da oxusun, sizlər üçün mahnı ovqatınıza ərmağan eləsin. O kimdir? Cahangir Şəmiyev. Thank you.
dostlara sığmayan şöhretim var, şanım var. Uzak uzak ellerde adım var, ünvanım var. Dostlara sığmayan şöhretim var, şanım var. Kahramanlar içinde neçe kahramanım var. Malik Şövqoğlu, əskər gəl. Əziz qazilərimi salamlayıram. Azərbaycan xalqımızı və Cənab Ali Başkomandan başda olmaqla rəşadətli ordumuzda bütün əskərlərimizi, bütün qazilərimizi həmrəli günün münasibəti ilə təbrik edirəm.
Bakı Demiryol Xəstəxanasında gastroenterolog, hepatolog, invaziv endoskopist doktor İlgar Alışov pasiyentləri qəbul etməkdədir. Endoskopik müayinəsi ilə mədə 12 barmaq varsa kidabosuna baxırıq və həmçinin də yoğun varsa bütün şöbələrinə baxa bilirik. Müasir avadanlıqlarla təchiz olunmuş mərkəzdə müasir anesteziologiya ilə ağrısız müayinə və endoskopik əməliyyatlar həyata keçirilir. Endoskopik vasitəni biz o palipi götürürük və xəstə yarım saat və yaxud da bir saatdan sonra evə bırakılır. Daha çox rast gəlinən babasil 90% xəstələrdə əməliyyatsız müalicə olunur. Nadir hallarda cərrahi əməliyyata müdaxilə etməyə ehtiyac olur. Şöbədə ötk isə mədəaltı və qaraciyər xəstəlikləri hepatit B və C müayinə və müalicə olunur. Digər toksiki hepatitlərdə də məşğul oluruq. Yolunuzu Bakı Dəmir Yolu Xəstəxanasından salın. Biz sağlam bədəndə sağlam ruh bəxş edirik. Aşıq Namiq Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057-133-33-43, 055-210-40-05. Ünvan Mirəli Qaşqay küçəsi 44, Dostluq kinoteatrının arxası. İndi bir xanımı da çağıraq, o da illərin sənətçisidir. Yaqut xanım. Qarabağlı, buyursun. Mən bir Qarabağlı qızı kimi 84-cü illərdə Cıdır düzündə Xarı Bülbül festivalında olan Yaqut Qarabağlı kimi Qarabağ bülbüllərinin yetirməsi o illər. Eşk bu olsun. İllərdə bir pedagog kimi mən Allahdan arz edirəm ki, Allah bizə bu gözəl günü nəsib eləyibdir. Bu gözəl dəyərli qardaşlarımız var olun sizin sayənizdə və Prezidentimizin təbii ki sayəsində bu gözəl azadlıq, bu gözəl gün bizə nəsib olub. Mən hər birinizi bu gözəl gün münasibəti ilə təbrik edirəm. Təşəkkür əzizim, təşəkkür, var olun. Günləri bükülmüş, heç yaz olarmı? Simləri sökülmüş, heç saz olarmı? Günləri bükülmüş, heç yaz olarmı? Simləri sökülmüş, heç saz olarmı? Qayasız, laçınsız, heç dağ olarmı? Dərdimi bir sarış, sonra at məni. Qayasız, laçınsız, heç dağ olarmı? Dərdimi bir soruş, sonra at məni. Dərdimi bir soruş, sonra at məni. Niyə qınayırsan, yenə heyranım. Geri bax, hatırla, o bax ki can verim, canıma can verim, canıma can verim, sonra at məni. Canıma can verim, canıma can verim, canıma can verim, sonra at məni. Qəfəsdə bülbülüm, günləri qəmli. Səni sevən canın gözləri nəmli.
güzel güzellerin mene merhemli, mene buse verin. Sonra at beni, derdini bir soruş, sonra at beni. Çöl dibinde ben öfşe boynumu büküm, kızıl güllerle çeklerim tez döküm. Çöl dibinde ben öfşe boynumu büküm, kızıl güllerle çeklerim tez döküm. Şehli gülün çiçeğine dertli gam çöküm. Söndür alovumu sonra at beni. Şehli gülün çiçeğine dertli gam çöküm. Söndür alovumu sonra at beni. Derdimi bir soruş sonra at beni. Niye kınayırsan yine heyranım? Geri bak hatırla o vakçı. Can verim, canıma can verim, canıma can verim, sonra at beni. Canıma can verim, canıma can verim, canıma can verim, sonra at beni. Canıma can verim, sonra at beni. Heç kim qoy, heç kim atmasın, heç kim atmasın, hamı mehriban olsun, həmrəy olaq, həmrəylik günümüz mübarək olsun. Bəli dostlar, hər kəs ifirlədi, qonaqlarımız, sənətçilərimiz, amma Sadiq Masallı müəlliminin tələbəsi bu. Təbii ki, biz ev yiyəsi olaraqdan biz gözlədik ki, qonaqlarımız ifirləsinlər, geçsinlər, həmrəylik günümüz mübarək olsun. Kim deyir 21-ci il inşallah xalqımıza düşər olsun. 20-də necə ki, qələbə qazandıq, davamlı olsun inşallah. Tanrı Türk'ü qorusun, Tanrı Azərbaycan əskərini qorusun. Var olun, indi isə Sadiq Masalıdan gözəl bir ifa dinləyəcək. Buyur, sən də bizim çox hörmətli, dəyəri qazilərimizi salamla. Başda mən də, namiməm, sizi salamlayıram. Əskərlərimiz, qazilərimizi salamlayıram. Allahdan şəfa diləyirəm siz üçün. Afiq müəllim başda olmaqda ansamblı salamlayıram. Namiq müəllim, sizə təşəkkür edirəm ki, bizim kimi yüzlərlə, bəlkə daha da çox gəncə dəstək olubsunuz. Çox sağ olun. Buradan Fərhad müəllimi salamlayıram və Azərbaycan xalqına həmrəylik bayramı münasibətilə təbrik edirəm. Thank you.
gənc bir müğənni də çağıraq, o biraz rəngarəng olsun. Səma gəlsin, Səma. Gözəl bir müğənni çağıracağım mən. O da illərin sənətçisidir. Mənzurə xanım. Sənətçi dostumuz var, o da Bakılı balasıdır, hər kəsin çox sevimlisidir, bizim dəyəri dostumuzdur. Respublikanın əməkdar artisti İlqar Sahil, bizim əziz dostumuz, gəlsin. İlk növbədə bizim əskərlərimizi, qazilərimizi salam deyirəm, var olun, can sağlığı arzu edirəm, siz bizim fəxrimizsiniz, Allah sizi saxlasın, var olsun Azərbaycanımız. Təşəkkürümü bildirəm. Bərabərli günü təbrik edirəm. Oğlum vətənin torpağı daşı, oğlum baharı, payızı qışı, bir şeh damlası yağan yağışı, damla damla qoy çaylara axır. Dağların olun qarlı zirvəsi, Xəzərin olun coşqan ləpəsi,
Muğamın olun Tarkaman sesi Qəlbe, ürəyə, damara axın Böyüktü sevgim deryamana Vətən sevgisi dolunun bana Böyüktü sevgim deryamana Vətən sevgisi dolunun bana Könüm və içim vətəndir tamam Bəlkə də özüm Azərbaycana Könüm və içim vətəndir tamam Bəlkə də özüm Azərbaycana Xəzri gilavar Külək tək əsim Çünki vətəndir mənim nəfəsim Nə qədər sevsəm olmayır bəsim Gözlər istər hey diyara baxın Dağların olun qarlı zirvəsi Xəzərin olun coşqan nəfəsi Muğamın olun tarkaman səsi Qəlbə, ürəyə, damara axın Sevgim deryamana Vətən sevgisi dolunun bana Böyüktü sevgim deryamana Vətən sevgisi dolunun bana Könüm və içim vətəndir tamam Bəlkə də özüm Azərbaycana Könüm və içim vətəndir tamam Bəlkə də özüm Azərbaycanam Vətən sevgisi dolunun bana Könüm və içim vətəndir tamam Bəlkə də özüm Azərbaycanam Könüm və içim vətəndir tamam Bəlkə də özüm Azərbaycanam Könüm və içim vətəndir tamam Bəlkə də özüm Azərbaycanam Könüm Vətəndir tamam Bəlkə də özüm Azərbaycanam Bəlkə də özüm Azərbaycanam Bəlkə də özüm Azərbaycanam Gözəl bir sənətkarımız var burada Onu da bizim qazimiz dinləsin Onu da dinləsin Çünki o Ağdamlandı O bizim böyük sənətkarımız O kişinin səsini mən çox sevirdim Allah gəni-gəni rəhmət eləsin. Səxavət Məmmadovun qardaşı, onun davamçısı, bizim əməkdar artistimiz, sevilən sənətkarımız, dəyərli insan, Firuz müəllim, Səxavət. Salamlayıram mən burada bütün qazilərimizi. Təbii ki, bunlar bizim həqiqətən də başımızın tacıdır. Başımızın tacıdır. Bizim onurumuzu, ürəyimizin, nə bilim, o köksümdə olan o niskilimizi hamısını özümüzə qaytardılar. Allah sizi var eləsin. Həmişə sizin həqiqətən də başı qarşınızda biz həmişə başa əyirik. Bizim şanlı ordumuz. Çox böyük, çox böyük bir nailiyyət əldə elədik. Yəni, biz heç, yenə deyəm də, 30 ildən bəri bu niskil bütün xalqımızın ürəyində bir qara yara idi. Şükürlər olsun bugünə. Allah Ali Başkomandanımızın canı sağ eləsin, ordumuzu var eləsin, qazilərimizə tezlikən şəfa diləyirəm inşallah. Şəhidlərimizə Allah qəni-qəni rəhmət eləsin. Thank you.
yaramam ama ay aman aman sen senin dadını dünya neşirin sen senin dadını bilmeyen de yazık bilen de yazık razı bırakmırsan bir evladını ölmeyen de yazık ölen de yazık gelen uyur her fitne eline yarı görçek sözün düşür diline oyuncak verirsen onun eline almayan da yazık alan da yazık. Açırsan kolunu gel eyleyirsen geleni torpağa gerg eyleyirsen gelmeyen de yazık gelen de yazık kimisinin bende düşüp gemisin kimisinin mehsul vermir zemisin ağlayan kimisi, gülen kimisi, gülmeyen de yazık, gülen de yazık. Taşkının talihi çok sitemlidir, dodağı gülenin gözü nemlidir. Dünyanın sazı zilli bemlidir, çalmayan da yazık, çalan da yazık. Ay aman aman ey, yer aman aman ey. Ay canım yar aman aman ey yar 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 Zadım var el yanında,
yaşasın. Her biri kesin öz danında görenlerimin yaşasın. Həmişə kimi bütün döyüş yoldaşlarıma salam deyirəm hamısına. Döyüşdə bir yerdə iştirak etdiyimiz qardaşlarımız var. Eldar, Beyrək, Niyamətdin. Adın çəkə bilmədiyim digərlərinə də Süleyman. Allah can sağlığı versin. Onlar bu günləri xidmətdədir bəziləri. Xidmətlərini davam elətdirirlər. Allah bir daha da şəhidlərimizə rəhmət eləsin. Təşəkkür, var olun. Mən istərdim ki, sonunda yenə bizim qazilərimiz kimlərəsə salam göndərirsin. Siz hansı rayonundansınız? Zəngilan rayonundan. Zəngilan, eşq olsun. Bütün Azərbaycanımız eşq olsun. Amma ona görə soruşdum ki, Alqayıt müəllim deyir ki, Alqayıt, vətən böyüdükcə gəlirəm cana, sevişdən, fərəkdən, bax həyəcana. Oğlan, elə söykənmişəm ki, Azərbaycana bir kökün üstündə min budağam mən. Azərbaycanımızın hər güşəsi bizim üçün əzizdir. Amma təbii ki, insanın öz doğulduğu, böyüdüyü kənd, el, oba, rayon. Ona görə istədim ki, siz hansı ki, rayonunuzda olan insanlar da bilsinlər ki, bəs onların bir igid əskərləri, igid qəhrəmanları, qaziləri bugün bizim verişimizdədir. Sən də Zəngilandansan. Buyur, sən də dinləyək. Mən Şikarov Nəcəf, Səriyev, Samir, Umudlu Elmir, İsmailov, Rabil, bunların hamısı şəhid olub. Allah onları rəhmət eləsin. Amin. Onların sayəsində biz torpaqları aldıq, sağ olsunlar. Var, var, ləzim var. Kövrərsən, bəli. Allah şəhidlərimizə rəhmət eləsin. Təbii ki, bir yaxın dostunu, bir döyüşdüyün, bir döyüşürsən bir yerdə, bir itirəndə adama necə təsir edirlər? Qardaşını, dostunu. Çox çətindir, biləm. Allah sizləri qorusun. Buyur, sən də əzim. Sağ olun, çox var olun ki, bizləri dəvət edirsiniz, yada salırsınız, sağ olun. Siz hansı komissarlıqdan? Mən Hacı Qabul, Hacı Qabul rayonunun Qubalı Balıoğlan kəndindənəm. Sədiyim, Hacı Qabulu buradan salamlar deyirəm, Hacı Qabulun şəhidlərinə, ümumiyyətlə Azərbaycan şəhidlərinə, bizim kəndimizin 3 şəhidi var, onlar da onların içərisində olmaq şərti ilə Süleyman, Royal də... Allah rəhmət eləsin hamısına. Sağ olsun, Allah rəhmət eləsin hamısından. Çox sağ olun. Buyur sən də qardaş. Qardaşımız biraz veriliş bu, artıq neçə günü bizim çəkmişlər gedir. Hansı ki, qardaşımız da biraz, necə deyim də, səhətində biraz problem var. Ona görə belədir. Allah qorusun səni. Çox sağ olun. Mən də İmişdə əhlinə buradan salamlarımı yollayıram. Mən İmişdənəm. Və elə biləm ki, İmişli də mənlə fəxirləyir. Biz də o, bütün o döyüşçülər İmişli də, Azərbaycanda nəinki İmişli də olan döyüşçülərinin hamı və biz də fəxirləyirik. Baxmayaraq ki, mən yaralıyam, əsgər yoldaşlarım yaraldı. Hər an Ali Başqamandan əmri ilə getməyə hazırıq. Çox sağ olun sizdə. Təşəkkürüm bildirəm, var olun. Allah sizləri qorusun. Nə xoş bizə ki, biz siz qazilərimizdən bugün
bir tarix yazdıq. Bugün bir efirdə bir neçə gündür bizim efirimiz gedir, verişimiz gedir. Siz burada sizin dəyərli insanlar, siz qazilərimiz burada verişimizdə oldunuz və biz sənət adamları da və sənətçilər də çalışdıq ki, hardasa sizin könlünüzü, ürəyinizi xoş eləyək. Allah sizləri qorusun, Allah Azərbaycan əskərini qorusun. Sonunda isə gözəl musiqilərimizlə bir yerdə bir çoban bayatçı deyilən bir ifa var. Onu ifa edəcəm və dalınca da urfani, ruhani bir vətən necə ki, o tütək səsində ruhani hər kəs dinləyib. Gözəl bir ifadə sizlərə ərmağan edəcəm.